qəbristan gəkildim, sağındım ana. Sizni istərdilim, köz giryan yana. Tügəməz dərdlərim, söz xəsrət ana. Tinglərdingiz axım, siz fəqət ana. Kimdən təskin olay, kim birər dəldə, yamğır da yeni köz yaş sağınçdan cələ. Yetim qaldik birgə, dil meni tinglə. Seni xəm yalğızmısan, ey səhra dələ. Qamam aytalmay mana, ummanım tolgana. Anacan xəsrətdən bularım bulgən. Sizlə meni xəyatım sungənə. Əsildə siz yemas, men özüm olgən. Siz yotgan tuproqqa qonumlar topdim. Armanım o ahlarım, sözlərim taşdım. Tiz çöktüm tuproqqa, qabrını quşdum. Anacan bir müddət ruhingiz tüydüm. İşanmaz məni xəman, siz ölməgənsiz. Közümgə tut ya bağım bolgənsiz. Anam emastingiz, sırdaş bolgənsiz. Utgən bahar qaytara, siz qaytmaysiz. Bu tan tuproq başı kildim ana canı. Mihringizni qumsab taldım butun canı. Joyingiz cənnətdən bulsun, bulsun canı. Joyingiz cənnətdən bulsun, bulsun canı. Şəhadət ziya şiiri. Qabristonga keldim, sog'indim ona. Sizni